Ramiz Mehdiyev hazırda işdədir. Bu sözlər Azərbaycan Milli Elmlər Akademiyasının sözçüsü Azad Balayev Müsavat TV-də yayımlanan canlı debat verilişində deyib. O bildirib ki, Ramiz Mehdiyev hazırda AMİA-da işdədir. Ramiz Mehdiyev hazırda işdədir. O istifa rizəsini yazıb. Prezident onun istifa rizəsini imzaladıqdan sonra riyasət heyəti toplaşacaq və onun səlahiyyətlərini kimin həyata keçirəcəyini açıqlayacaq.